Salam əziz şagirdlər, hər vaxtınız xeyir olsun. Bu gün sizə 9-cu sinif rasional ifadələrdən, deməli 50-dən sonrakı sualların izahını verəcəm. 1-dən 50-yə qədər kanalda izah var. Eyni zamanda həm 9 həm də 11-ci sinif güvən kitabından müəyyən mövzuların izahı var. Daxil olub izləyə bilərsiniz. Deməli 51-ci sualda qeyd olunur ifadəsinə ifadəsi eynilik olarsa. Deməli ifadəsi eynilik olarsa A çox hədlisini tapın. Yəni bərabərlik göstərir ki, sol tərəf həm də sağ tərəfə bərabərdir. O zaman A çox hədlisini tapaq. A bərabərdir, yəni toplanan, bu da ki cəm. Məcul toplanan tapanda cəmdən məlum toplananı çıxırıq. Yəni 6x kvadratı plus 2xy-dən çıxmalıyıq 3x kvadratını. Burada 6x kvadratı ilə 3x kvadratı çıxdıqda qalır 3x kvadratı. A bərabər 1 müsbət, digəri isə mənfidir. Çıxdıqda qalır 3x kvadratı plus 2xy. O da uyğun gəlir A variantına. Deməli, 3x kvadrat plus 2xy olarsa bu ifadə eyniliyi olacaq. Yəni bir-birinə bərabər ifadələr alacaq. Sonra 52-ci sualda, 52-ci sualda x plus y verilib və x minus y. Biz əvvəlcə bu düsturun açılışını bilək. A kvadratı minus b kvadratının açılışı a minus b və müxtəsərə görə a plus b'dir. Burada da eyni qayda, yəni x kvadratı minus y kvadratı yazılıbsa, bu x minus y və x plus y mənasını verir. Açılışı budur. Və bizdə də qeyd olunur, x-dən y-in cəmi 6-dır, x-dən y-in fərqi isə 4-dür. Deməli, 6-nı da 4-ə vuracaq, olacaq 24, D variantı. Sonra 52-ci sualda, yenə də bu düstur nəyin açılışıdır? A plus B'nin mötərizə kvadratı. Yəqin ki, aranızda şagirdlər var ki, burada A'nın yerinə 4,9 yazır, kvadrata yüksəldir. B'nin yerinə də 3,1 yazıb hesablayır. Uzun hesablama yoludur. Burada bu düstur A plus B'nin mötərizə kvadratının açılışıdır. Birincinin kvadratı, birincinin ikinci yahasının iki misli və ikincinin kvadratı. Deməli, bu elə A plus B'nin mötərizə kvadratı deməkdir. Bunu sadələşdirəndən sonra biz gətirib qiymətləri yazmaq daha münasibdir. Deməli, A'nın qiyməti 4,9-dur. Üstəgəl B'nin qiyməti 3,1-dir və onların da kvadratı. 4,9-dan 3,1 8 verir və 8-in də kvadratı olur 64. Yəni D variantı. Digər sualda həmçinin. Burada da minus varsa, demək bu x minus y-in mötərizə kvadratıdır. Yəni x-dən bu y olmalıdır. Çapda səhv düşüb b yazıblar. Mən bunu düzəldim. Y olmalıdır bu. Aha. Deməli, x minus y-in mötərizə kvadratıdır. X-dən y-i çıxıb kvadrata yüksəldəcəyik. 4,5-dən çıxırıq 2,5-i və onun kvadratı. Çıxanda 2 qalır, 2-nin kvadratı da olur 4. Yəni A variantı. Sonra 55-ci sual. Bu düsturu biz yerinə yazıb hesablaya bilərik ya da hələ ki düsturu sadələşdirək. Yazılıb ki x minus y-in mötərizə kvadratı plus 4xy. Burada şunu qeyd elədim. Və gəlin müxtəsərə görə bunu açsaq. Alınır x kvadratı. Birinci, ikinci yahasının iki misli və ikincinin kvadratı. Üstəcə 4xy də var. 4xy bərabərdir. X kvadratı. Burada 2xy mənfi, digərsə müsbət, böyükdən kiçik çıxanda olur 2xy plus y kvadratı. Bəs bu alınan düstur, bu hansı düsturun açılışıdır? Bu da x plus y-in mötərizə kvadratıdır. Baxın, birincinin kvadratı, birincinin ikinci yahasının iki misli və ikincinin kvadratı da qeyd olunur. İndi daha sadələşdirəndə gətirib qiyməti yerinə yazaq. X 3,5-dir, plus Y də 1,5-dir və mötərizə kvadratı. Toplayanda 5 verir, 5-in də mötərizə kvadratı alınır 25, yəni D variantı.
Sonra 56. sualda ifadəni sadeleştirin qeyd olunub. Yenə də müxtəsərə görə açanda birincinin kvadratı. Birincinin ikinciyə hasilinin ikimizdir. Baxın, x-in kvadratı. Birincinin ikinciyə hasilinin iki misli və ikincinin kvadratı. Bu alınır x kvadratı plus 2'nin 2 oranında 4xy plus. Bunun da kvadratı 4y kvadratı alınır. Bu da yazılıb C variantıdır. 57-ci sualdır. A kvadratı plus B kvadratını istəyir. O zaman cəm bunun hər tərəfini kvadrata yüksəldir. Qeyd olunur A plus B'nin qiyməti 8. Onda hər tərəfi kvadrata yüksəlsək, birincinin kvadratı, birincinin ikinci hasilinin iki misli və ikincinin kvadratı. 8-in də kvadratı 64. Burada A kvadratı üstəgəl. AB-nin qiyməti verilib 6. Yəni AB 6-dır. 2 vur 6 elə də 12 plus B kvadratı bərabərdir 64. Burada da 12-ni digər tərəfə keçiririk. 64-dən 12-ni çıxanda qalır 52. Elə bizdən A kvadratı plus B kvadratın qiymətini istəyir. Alınır 52. D variantı. 58-ci sualda bunlar bir-birinə bərabərdir. X-in kvadratı minus A və burada da 2 yazılıb. Deməli biz burada nə etməliyik? Bu x kvadratı minus neçənizsə kvadratı ola bilər və orada da bayaq bir düstur yazdım. Həm a kvadratı minus b kvadratının açılışını yazdıqca a minus b a plus b-dir. İndi baxın burada x kvadratı minus neçədir bilmirəm. X minus 2 və x plus m-dir. Baxın minusu və plusu. Minusunu veribsə onda burada da plus 2 olmalıdır. Və sonda A'nın yerində neçə olmalıdır? A'nın yerində 4 olmalıdır ki, yəni 2-nin kvadratını yazırıq. A kvadratı minus B kvadratı. X-dən bir dəfə 2-nin çıxıb yazır, bir dəfə də X-in üzərinə 2 gəlir. Deməli, burada A'nın yerinə 2-nin kvadratı yazdıq, yəni 4. Və M-in də qiyməti oldu 2. Minusu ilə yazılıb, bir dəfə də plusu ilə yazmalıyıq. M-in qiyməti də 2. Toplayanda alınır 6 Y variantı. 59-cu sualda eyni tip sualdır. Baxın yenə x kvadratının bir a ədədini çıxıb x minus 3, x plus 3 olmalıdır. Və o zaman burada neçə olmalıdır? X-in kvadratı minus 3-lər yazıldığı üçün demək burada 3-ün kvadratı var imiş. A kvadratı minus b kvadratına görə. X minus 3, x plus 3. Qeyd olun. A'nın yerində dayandı 3'ün kvadratı, yəni 9. M'in yerində isə 3 dayanır. Və bunları da topluyoruz. Alınır 12 Y variantı. 60 da eyni düsturdan hesablanır. Baxın, dedim ki, A kvadratı minus B kvadratı. İndi A kvadratının yerində bu dayanır. Bu mötərizənin kvadratı çıxılsın. Digər mötərizənin kvadratı. Baxın onun kvadratı. O zaman nə edirik? Burada birincidən ikincini çıxırıq və birincidən ikincini toplayıb hasilini hesablayırıq. Eyni qayda bu. Yəni bu mötərizənin içərisi ilə bu mötərizənin içərisini bir dəfə çıxacağıq, bir dəfə də toplayırıq. Alınan cavabların bir-birinə hasil. O zaman birinci dəfə çıxaq. A minus 2B plus C. Bu birinci mötərizə. Çıxılsın bu mötərizə. Əgər çıxma varsa içərdəki işarələr dəyişir. Olur A. Mənfi buna təsir edir. Minus 2B. Və bu mənfi buna da təsir edir. Plus C. Bu birinci mötərizə. Sonra ardı ilə. Birinci mötərizənin ikinci mötərizənin cəmi. Yine birincinin olduğu kimi saxlayaq. Üstəcə. İkinci mötərizə A plus 2B minus C. Yəni A minus B, A plus B düsturuna əsasən. Daha sonra burada baxırıq A'lar əks işarəlidir. Bunlar islah olur. Sonra burada isə 2B'ler əks işarədir, islah olur və C'lerin də biri mənfi, biri müsbətli islah olur. Burada qalır C. Yəni 2C çıx. 2B ilə 2B də 4B. Vurulsun. A ilə də A olur 2A.
Bərabərdir. Deməli, iki ana qarşıyata və burada da mötərizə xaricinə iki çıxır. İkinin çıxardığında qalır C minus 2B. Bərabər 2-2-yə vuranda 4 A, bu da C minus 2B-dən mötərizə daxilində qalır. Cavab olur 4 A vurulsun C minus 2B. Y variantı. 61-ci sualda eyni düstur əsaslanır. Məsələn, 20-nin kvadratı yüksəldib, 7-nin kvadratı yüksəldib çıxa bilərsiniz. Amma uzun alınır. Elə daha sadə. Deməli, A kvadratı minus B kvadratı deyil. Hər ikisi həm məxrəcəm üzrə. O zaman yazırıq 20. Onda aşağı A minus B, A plus B. Yəni 20 minus 7. 20 vurulsun, 20 plus 7. Bu sürət məxrəc də eynən 10 kimi. 14 minus 13 və 14 plus 13. 20-dən 7 çıxanda 13, 20-dən 7 gələndə 27. 14-dən 13 çıxanda 1, 14-dən 13-dən 27. 27-lər ixtisar olur, 13-ü də 1-ə böləndə elə alınır 13, yəni A variantı. Düsturu da bayaq yazmışdım da təkrar hər dəfə yazmıram. Sonra 62-ci sualda yenə eyni tip sualda sürət 20 minus 15, 20 plus 15 kimi aça bilərik. 20 plus 15. Bəs məxrəc? Baxın 20-nin kvadratı, 15-in kvadratı və 20 vur 15 vur 2. Yəni birincinin kvadratı, ikincinin kvadratı, birincinin ikinciyə hasinin iki misli. Onda bu da A kvadratı minus daha doğrusu A minus B'nin mötərizə kvadratından çalışırdı. Yəni 20 minus 15'in mötərizə kvadratından çalışır olur. 20'nin kvadratı, birincinin ikinci hasinin iki misli və ikincinin kvadratı. Deməli, məxrəzdə olur 20 minus 15'in mötərizə kvadratı. 20 minus 15 ilə buradakı 2 dənədir də 20 minus 15 ixtisar olur. 20 üzərindən 15 yəndə 35, 20-dən 15 çıxanda 5. 35-i də 5-i böləndə alınır 7 C variantı. Sonra 63-cü sualda eyni qayda. Burada sürətdə yazılıb 0,4-ün kvadratı. Sonra minus 0,8 vurun 16. Biz yazırıq 0,4-ün kvadratı üstəgəl. Daha doğrusu minus. 0,8-i 2 vurulsun 0,4 yaza bilərəm də. Yenə də 0,8 demək deyil. Vurulsun 1,6 plus 1,6-nın kvadratı. Baxın birincinin kvadratı bu 0,4 minus 1,6-nın mötərizə kvadratının açılışıdır. Birincinin kvadratı birincinin ikinci hasinin iki misli baxın yazıldı. Və ikincinin kvadratı. O zaman deməli burada sürət 0,4 minus 1,6-nın mötərizə kvadratının açılışıdır. Məxrəcə nə düşür? Məxrəcə də düşür. Yenə A minus B, A plus B. Yəni 1,4 minus 0,2 və 1,4 plus 0,2. Nəyinci aydındır? Burada da yəni mötərizə mənfi verir. Bu heç kvadrata yüksəldəndə hər zaman müsbətdir. Və biz burada hesablayırıq. Əslində bunu böyükdən kiçiyə çıxıb yazsaq daha doğru olardı. Yəni sürəti 1,6 minus 0,4-ün kvadratı şəklində yaza bilərik. Onsuz mötərizə mənfidirsə kvadrata yüksəldəndə müsbət verir. Eyni nəticəyə gəlir. Məxrəcdə də bir dəqiqə bunu belə uzatmayayım. Elə çıxa bilərəm də 0,4-dən 1,6 çıxanda mənfi 1,2 verir. Onda kvadratı müsbət 1,2-nin kvadratı alınır. Bölünsün. 1,4-dən 0,2 çıxanda 1,2 vurur. Toplayanda isə 1,6 alınır. Bu da 1,2 ilə 1 ilə buradakı ixtisar edir. Qalır 1,2 bölünsün 1,6. Və 12 hər birini 10'a vursaq 12 bölü 16 ve 4'e ixtisar edir. 4'te 3 alınır. O da 0 tam yüzde 75 demektir. Yani C variantı. Sonra 64. sualda 64. sualda gəl bunu digər tərəfdə yazdım. Böyük alınabilir.
Bir de burada bəzi sualların cavablarında səhvlik olur. Keçən mövzu səfərimizdə heç bucaq var idi. Bəzi suallarda səhvlik var idi. Yorumlara yazmışdınız. Mən onlara baxdım. Sual variantda səhvlik var idi. Bir neçəsində yazılan səhvlərə baxmışdım. 2-3 sualda A variantı, nə bilim D variantı belə bir şeylər yazmışdınız. Orada variantda səhvlik var. Yəni hər yolunu təkrar baxdım. Dedim bəlkə hesablamada səhv olub. Amma hər yoluna baxdım. Heç bir səhvlik yox idi. Sonra demə 64-cü sualda burada sürəti verib, gəlin belə yazaq. Sürət A kubu plus B kubunun açılışıdır da. A kubu plus B kubu daha doğrusu yazılıb bunu açsaq. Bu A plus B açılışı A kvadratı minus AB plus B kvadratı deməkdir de bu. Demək sürəti onda o qayda ilə açsaq. 12 tam onda 5-in kubu plus kubu daha yazmayayım. A plus B değil. Onda bunları topluyorum. 1 onda 2. Sonra birincinin kvadratı. 12 tam onda 5. Şin kvadratı. Çıxaq. Birincinin ikinciye hasili. 1 onda 2. Ve üstüne gel ikincinin kvadratı. Bölünsün 13 tam onda 7. Minus 12 tam onda 5'in kvadratı. 1 onda 2'nin kvadratı. Bakın burada 12 tam onda 5 ya 1 tam onda 2'nin cəmi 13 tam onda 7 alınır. Məxrəci də var. Onda bunlar ixtisar olur. Yerdə nə qalır bu? Yəni 12 tam onda 5'in kvadratı minus 12 tam onda 5 vur 1 onda 2 və plus 1 onda 2'nin kvadratı minus. Ardına olduğu kimi yazıram. 12 tam onda 5'in kvadratı minus 1 onda 2'nin kvadratı. Ve bakın burada 12 tam onda 5'in kvadratı işare müsbətdir. 12 tam onda 5'in kvadratı mənfidir. Demek bunlar islah olsun. Eyni qayda buna da aiddir. 1 onda 2'nin kvadratı işare müsbətdir. Burada ise işarəsi mənfidir. Onda bunlar da islah olur. 7'de ne kalır? Mənfi 12 tam. Karşıdaki mənfini unutmayın. Mənfi 12 tam onda 5 vurulsun 1 tam onda 2. Bunu da vursaq, cavab mənfi ilə alınacaq. D-Y variantının biridir. 12 tam onda 5 vurulsun 1 tam onda 2. 2-ni vuranda 5, 2, bizdə aşağı düşdü. 2, 1. Və alınır bir 0, 0, 5, 1500 sıfırları da atsaq, virgülləri də nəzərə alsaq bura düşür. Yəni cavab alınır 15 da. Yəni mənfi 15 Y variantı. Dedirəm, aydındır. Əsas düsturumuz bu idi. Bununla yola çıxıb, ixtisarlarımızı aparıb, sonda nəticəni mənfi 15 aldıq. Sonra 65-ci sualda eyni qayda bu düstur. Bu yazı nəyin açılışı idi? A minus B'nin mötərizə kvadratı. Baxın birincinin kvadratı. Birincinin ikinci hasilinin iki misli. Mənfi D'ye çıxaq koyuruq. Ve ikincinin kvadratı. O zaman A'nın qiyməti var. Yerine yazaq. 116 tam onda 5'ten 113 tam onda 5'i çıxıb kvadrata yüksəldi. 116 tam onda 5'ten 113 tam onda 5'e çıxanda kalır 3 tam ve onun da kvadratı yazılıb üstə alınır 9 Y variantı. 66 da eynən bu sualdır. Yəni düstur eyni düsturdur. Baxın hər iki düstur eynidir. Onda bu da A minus B'nin mötərizə kvadratı. Yəni 96 tam onda 5'ten 95 tam onda 6'ını çıxırıq. 96 onda 5 çıx, 95 onda 6'ını kvadrata yüksəldim. Çıxanda qalır 0 onda 9 və kvadratda qeyd olunub. 0 onda 9'un kvadratı isə 0'dan 100'e 81'e bərabərdir. Oldu nə? B variantı. Sonra 67-ci sualda burada 2008'i kvadrata yüksəltməyin. Yəni elə bir böyük hesablama aparmağa ehtiyac yoxdur. Baxın 2008 olduğu kimi saxlayırıq. Minus 2009-2007. Arada nə yoxdur? 2008. Biz bunları elə 2008 şəklinə gətirə bilərik. 2009'un əvəzinə yazıram 2008 üstəgəl 1. Yenə 2009 verir də. Vurulsun.
vurulsun. 2007 nəvəzində 2008 minus 1 yaza bilərəm də burada problem yox. Bərabərdir. Birinci vurmanı etməliyik də burada 2008-in kvadratını saxlayım. Bu nəyin açılışıdır? A kvadratı minus B kvadratı deyil. Yəni A minus B, A plus B. Onda bu yazı, bu mötərizə 2008-in kvadratı minus 1-in kvadratı deməkdir. A kvadratı minus B'de bir dəfə çıxması ilə yazır, bir dəfə toplaması ilə. Əvvəl qarşıda mənfi olduğuna görə mötərizəni açsaq ümumiyyətlə 2008-in kvadratı minus mənfi hər birinə təsir edir. Olur 2008-in kvadratı mənfi mənfi müsbət edir plus 1-in kvadratı. Və burada baxın bu işarə müsbətdir. Bunun qarşısında isə mənfi var. Deməli silah oldu. Qaldı 1-in kvadratı, yəni 1. Cavab olur D variantı. Sonra 68-ci sualda ortak vurğu mötərizə xaricinə çıxartmaqla yaza bilərik. Bir dəqiqə. Burada A kvadratı B kubu plus A kubu B kvadratı yazılır. Hər tərəfdən biz buradan A kvadratı B kvadratını mötərizə xaricinə çıxardanda qalır B plus A. Yaxşı, AB'nin qiyməti 2-dirsə, onda A kvadratı B kvadratı neçədir? Bu A kvadratı B kvadratı elə AB vurulsun AB'dir də. Yəni biz elə bunu hər tərəfini kvadrata yüksəltsək, A kvadratı B kvadratını alırıq. AB 2-dirsə, onda onun kvadratı da alınır 4. Yəni 4 vurulsun, B plus A'nın qiyməti də yenə 4'dür. 4 vurulsun, 4 bərabərdir 16. A variantı. Ortak vurğu mötərizə xaricini çıxartdı. Aynen B'nin hasili 2-dirsə, onda A kvadratı B kvadratı, yəni bunu kvadratı hər tərəfi yüksəltsək, qa alınır 2-nin kvadratı, yəni 4. 4-ə 4-ə vuranda vuran. Sonra 69-cu suala baxaq. Deməli 69-da qeyd olunur ifadənin qiymətini hesablayın. Biz burada 113 113 plus 1 yazsaq. Demək burada 113 üstü 4, 113 üstü 3. Və bu ifadə yazılıb minus 111. Gəl bir dənə yazaq. Deməli 113 üstü 4 plus 113'ün kubu minus 114. Və bölünsün 113'ün kubu minus 1 qeyd olunur. Burada 114'ün əvəzinə 113 plus 1 yaza bilərəm də. Bunu bir dənə 114'ü silirəm. Burada 113 minus 1 yaza bilərəm də. Yəni burada 113'ün işarəsi də mənfidir. Birin də işarəsi mənfi. Mənfilər olduqda, eyni işarə olduqda topluyuruq. Yenə 114 verir. Və bu ikisini bir qruplaşdıraq. Yəni qırmızı ilə göstərim. Baxın bu ikisini bir qruplaşdıraq. Digər ikisini isə bir qruplaşdıraq. 113 üstü 4 minus 113. Ve plus 113'ün kubu minus 1. Eyni məxrəci de yazaq. 113'ün kubu minus 1. Bərabərdir. Demek burada, baxın bu 113 üstü 1 demektir. De. Burada biz 113'ü mötərizə xaricine çıxara bilərik. 113'ü çıxardan da ne kalır? 4 tane de birini çıxardımca 113'ün kubu kaldı. Evet, minus 1. 113 bir tane idi. Onu da çıxardım, biri kaldı.
Sizce eynini mötərizədə də yenə yazım. 113'ün kubu minus 1. Ve məxrəz olduğu kimi qalsın. Bərabərdir. Ortak vuruq. Baxın, hər iki tərəfdə ortak vuruq. Bu mötərizədir. Onda onu mötərizə xaricinə çıxardıb. 113'ün kubu minus 1 yazırıq. Yerdə qalır 113 ve burada plus 1 deməkdir. Biri neyse vuranda değişmir. 113 plus 1. Bölünsün, məxrəci də olduğu kimi saxlayırıq. Burada bunlar ixtisar olur. Baxın, eynidir. Bununla bu ixtisar olur. Qalır 113 plus 1, o da 114 verir. Yəni, A variantı. İndi deyirəm, aydın oldu. 70-ci suala baxaq. 70-də də qeyd olunur. Üst üstü 6-nı uzun vurmayaq. Yəni, bizi dəqiqə. Üst üstü 6 minus, o biri de bir üstü 6 yaza bilərik de, problem değil. Yani bir altı defa sözüne vursaq yine de bir verir. Bu A kvadratı minus B kvadratı. A minus B, A plus B. Yine burada 3 üstü 3'ün kvadratı minus 1 üstü 3'ün kvadratı yazabilirim de. Yani 3 3'e vuranda yine 3 üstü 6 verir. 3 kvadratı. 3 2'ye vuranda yine de 6 verir. Yine bakın, bu A'nın kvadratı, bu da B'nin kvadratı. Ona getirmek istiyorum. 13 vurulsun, 14'te kalır. Biz burada A minus B, A plus B'ye göre düsturu açırız. Mötərizəni açsaq bize verilen ifadəni. Demek bu 3'ün kubu 27'dir. Onu yazdım. 27'nin kvadratı minus. Bu 1'in kubu da 1'dir. 1'in kvadratı. 13 vur 14. 27 çıxılsın 1. Ve 27 plus 1. Bu düstur əsas. 13 vur 14. 27'den 1 çıxanda 26. 27 üstü 1 cəndə 28. Məxrəci də 13 vur 14 yazırıq. 26 ilə 13 ixtisac edir. 2 qalır. 28 ilə 14 ixtisac edir. 2 qalır. 2 dəfə də 2, 4. C variantı. Diğer bəs 3 üstü 6'ın da, yəni 3'ü 6 dəfə sözünə vurub yazardıq, heç bu qədər hesablanmazdı. Bəzən olur ki, orada 3 üstü 6 yox. Məsələn, tutaq ki, 43 üstü 6 yazır. Məsələn, artıq 43 6 dəfə sözünə vurmaq vaxt istedi. Vurmadı da bir yerdə səhv elədisə, yəni bitdi də. Sonra təzdən onu məxrəcə bölmək var. Yəni uzun həllinə bir 10-15 dəqiqə vaxt lazımdır təşkil hesablamağa. Ona göre daha sade yolunu bu tür yazmak yazabilirsin. Sonra 71. sualda demek 71'i necə sadeleştirir? Burada məxrəzdə 216, 184. Məxrəzi sadeleştirə bilərik. Baxın, burada 432, 216 vurulsun 2 deməkdir. Yəni birincinin kvadratı, sonra ikincinin kvadratı, birincinin ikinci hasini ikimizdir. Deməli, məxrəc 216 plus 184'ün mötərizə kvadratıymış. 216'nın kvadratı, birincinin ikinci hasinin ikimizdir. Baxın, 432 vur 216 vur 184 ve 184'ün kvadratı. Biz sürəti necə yaza bilərik? Sürəti yaza bilərik. Belə 3000, 3184'ün əvəzinə 3200 minus 17 yaza bilərəm. Niyə elə yazıram? Çünki burada məxrəci toplayanda 400 alınır. Deməli, sürətdə nəsə 400 ilə ixtisar olunacaq bir ədəd ola bilər. Və 3200 minus 17, bunu da 3200 plus 17 yazmaq mümkündür. 3200 plus 17. Yine deyirəm, 3217'den çıxanda yine 3183 verir. 3217'den de toplayanda 3217. Yani hiçbir fark olmadı. Plus 289. Bərabərdir. Bu A minus B, A plus B'dir da. Yani A kvadratı minus B kvadratının açılışı. Onda 3200'ün kvadratı minus 17'nin kvadratı. Plus 289.
O da elə 17'nin kvadratı demek. Bölünsün, məxrəc 400 verir. 400'ün kvadratı. Burada bunlar əks işarələrdə islah olur. Yəni qalır 3200'ün kvadratı bölünsün 400'ün kvadratı. Burada sıfırlar ixtisar edəcək. 32'ni 4'e böləndə 8, 8'in de kvadratı alınır 64. Burada kvadrat var, kvadratı yaddan çıxartmayalım. Cevap oldu 64. Daha sadə yolla, yəni biz burada iki düsturu bilməliyik. Bu misal üçün 1 A plus B mötərizə kvadratının açılışını 2 AB plus B kvadratı ve sürete göre de A kvadratı minus B kvadratını bilmək lazımdır. Bunların her birini dərsdə qeyd eləmişəm. Keçək 72-ci suala. Yenə x kvadratı plus y kvadratı. O zaman biz bizə verilənə kvadrata yüksəldək ki, biz oradan kvadratı ala bilək. Demək, x'in kvadratı, burada heç mötərizəyə ehtiyac yoxdur. Birincinin kvadratı sağ ve sol kvadrata yüksəldi. Bunu müxtəsərə görə açanda birincinin kvadratı, birincinin ikinci yarısının iki misli ve ikincinin kvadratı beraber onun kvadratı da olur 100. Baxın, x kvadratı üstəgəl y kvadratı, üstəgəl 2xy. Bəs xy neçədir? xy 15'dir. Yəni 2 vur 15, 30, bərabərdir 100'e. Burada x kvadratı plus y kvadratı 30'u digər tərəfə keçirəndə 100'dən çıxılır. Qalır 70, yəni B variantı. 73'də həmçinin kvadrat gördüysə bunu kvadrata yüksəldir. Birinci tərəfi və hə ikinci tərəf. Olur A kvadratı üstəgəl 2AB üstəgəl B kvadratı bərabərdir 36'ya. Deməli A kvadratı plus B kvadratı plus 2 AB sadəcə toplanan yerini dəyişdim də burada cəm dəyişmir ki 2 vur AB. AB 6'dır. 2-ni də 6-ya vuranda 12 bərabər 36. Bu ikisinin cəmləri A kvadratı plus B kvadratı 36'dan da 12 çıxanda qalır 24. Yəni bu cəm elə 24'ə bərabərdir. Geçmiştir. Artık burada kuba yüksəldi. Gəlin buna. Bu tip suallar buraxılışda istifadə olunur. Tez-tez rast olunan suallardır. Əvvəlcə bunu yazaq. Açılışını yazaq. A kubu minus 1 böl A kubu. Deməli A kubu minus B kubunun açılışı. A minus B və A kvadratı plus birincinin ikinciyə hasili və ikincinin kvadratı. Eyni düstur əsasən bunu açaq. Olur A 1 böl A. Bu A'nın kubudur. Minus 1 böl A'nın kubu da budur. Bakın A kubu minus B kubu bunu göster. Demeli A minus 1 böl A. Sonra birincinin kvadratı. Birincinin ikinciye hasili. Yani A vurulsun 1 böl A. Plus birincinin ikinciye vurdum. Ve ikincinin kvadratı. Burada ana aya vuranda ixtisar olur. Elə bir qalır. İndi düstur hansı şəkildə düşür? A minus 1 böl A. A kvadratı üstəgəl 1 böl A kvadratı. Üstəgəl və burada ixtisar edənə bir dənə 1 alınır. 1. İndi ümumi düstur gəlir bu şəkildə düşür. Daha doğrusu bunun açılışı bu şəkildə düşür. Bizə də verilir belə bir ifadə. Gəl bunun hər tərəfini kvadrata yüksəldir. Bərabərdir 3. Her tarafı kvadrata yükselten de olur. Birincinin kvadratı. Birincinin ikinci yasının iki misli. 2 vur A vur 1 böl A. Ve ikincinin kvadratı. 1 böl A kvadratı. Beraber için kvadratı da 9. Burada alar ixtisar olur. Ne kadar A kvadratı? Üstelik 1 böl A kvadratı. 2 burada ixtisar oldu. 1 kaldı. 2'nin de 1'e vuranda elə 2. Bərabər 9. Deməli A kvadratı plus 1 böl A kvadratı. Mənfi 2-nin digər tərəfə keçəndə 9 ilə topluyuruq olur 11. Və həmin qiyməti aldıq. Niyə kvadrata yüksəltdik deyəcəz? Çünki burada bizə kvadrat lazımdır axı. Az əvvəlki misallarda dedim ki, əgər kvadrat qeyd olunursa kvadrata yüksəltmək lazımdır. Deməli A minus 1 böl A neçədir? 3 şərti verib. Deməli
Bunun əvəzinə yazıram 3. Vurulsun. Bəs bunun əvəzinə nə yazım? Onu hesabladım. 11'dir. 11 isə 11'in üzerinde de bir cənədə digər mötərizdə bütövlükdə oldu 12. Deməli, 3'ü de 12'ye vuranda olur 36 B vəli. Demek bu düsturla başlayıb sonda nəticəni 36 aldı. Kublar fərqinə görə düsturdan olan düsturdan istifadə elədik. Bu tipdə yenə olacaq. Məsələn 75 yenə eyni tip sualdır. Bunu da hesablayıb həmin düsturla hesablayacağım. Əvvəlcə bunu açsa 1 böl x'in kubu minus x'in kubu deməkdir. Yəni a kubu minus b kubu. O zaman 1 böl x minus x 1 böl x'in kvadratı plus birincinin ikinciye hasili. Bakın x'de biri x'e vursam x'ler ixtisar olur. Yəni 1 kalır. Plus x kvadratı. Yəni x kvadratdan bu birin yerini dəyişim. X kvadratı plus 1. Toplanan yeri dəyişsəm, cəmi dəyişməz. Ve burada, baxın, bizə kvadrat lazımdır. Kvadrat lazımdır. Onda bunu kvadrata yüksəldək. X minus 1 bölü x bərabərdir 4. Hər tərəfi kvadrata yüksəldən də olur. X kvadratı minus. Birinci, ikinci hasilinin kimisi? Baxın, x vur 1 bölü x vur 2 yazsam. Bunlar ixtisar olur. Qalır elə 2. Yəni, minus 2 plus 2'nin kvadratı bərabər 4 dəfə 4, 16. 2'ni digər tərəfə keçirdirik. X kvadratı plus 1 bölü x kvadratı mənfini digər tərəfə müsbətdən keçir və toplayır. Daha sonra, baxın, x'de 1 minus x yazdım. Amma bura x minus x'de 1 yazdım. Deməli, burada bir mənfi olacaq. Yəni 4 minus 5 ile 5 minus 4 yeni cevap vermir axı. Bu mənfi 1 verir. Bu da müsbət 1 verir. Deməli eyni qayda burada da. Biri şərtdə verib x minus 1 bölü x. Bizə verilən ifadə 1 bölü x minus x'dir. Azalan açıqlanan yeri fərqlidir. O zaman burada mənfi 4 verir. Yəni əksi 4 isə digəri də mənfi 4. Vurulsun. X kvadratında 1 plus x kvadratı. Neçə aldı onu? 18. Burada toplanandı deyə yerini dəyişsək belə cavab dəyişmir. Yəni mənfi falan atmır. Demək bu 18-dir. 18-in üzərinə 1-i gəlirik 19. Bu mötərizə bütövlükdə 19 aldı. 4-ü də 19-a vuranda 76 özü də mənfi ilə qarşıda mənfi. Alınır mənfi 76. Səhv hesablamadım ki, cavabda elə bir fərqliyi var. B variantı göstərir. Müsbət 76 çıxır cavab. Bir dəqiqə. X minus 1 bölü 1 minus X. Haradasa səhv yazdım deyəsən. X 1 bölü x minus x 1 bölü x'in kvadratı birincinin kvadratı ikincinin kvadratı birincinin ikinci hasılı o da 1 bu kvadrata yüksəldən de x kvadrat 16 bu da 2'dir 2 de o diğer tarafa geçir 18 x minus 1 bölü x 1 bölü x minus x ha, burada nesil səhvliyi olur çünkü mənfi alınmalıdır mütləq. Yəni x minus 1 bölü x 1 bölü x minus x bərabər deyil. Bunun farklı ifadədir. Bayaq da göstərdim. 4 minus 5 5 minus 4 yəni eyni cavabı almır. Biri mənfi alır, biri müsbət alır. Onda burada əgər bu çıxanda müsbət alınıbsa deməli diğerini dəyişəndə mənfi qiymət alınacaq. Mənfi 4. Mənfi 4-ü də 19-a vuranda olur 76. Mənfi 76. Z variantı. Cavabda nəsə səhvi olub. 76-cı sualda. Gəlin burada yerini dəyişək. Baxın, x kvadratı. Y kvadratını sonra yazacağım. Yəni toplananların sadəcə yerini dəyişirəm. Bu və bunlar.
Pi plus 2x plus 1 y kvadratında sonra yazırım. Bu birin sərf nəyin açılışıdır? X plus 1'in mötərizə kvadratının açılışı. Baxın, birincinin kvadratı, birincinin ikinci yazının ikimizdir və ikincinin kvadratı 1. Minus y kvadratı. Və bu, baxın, a'nın kvadratı minus b'nin kvadratı düzdürüm. Onda olur x plus 1 minus y, x plus 1 plus y. Yəni a kvadratı minus b kvadratı, bir dəfə a minus b, bir dəfə a plus b. Eyni qayda. A'dan bir dəfə b'ni çıxıram. Çıxdım, bir dəfə də topluyorum. Vuruqları ayır deyir. Olur x minus y plus 1. X minus y. Haradadır? Burada. Sadəcə birinin y-in yerini dəyişib x minus y plus 1. X plus y plus 1. C variantı. Sonra 77'de. Geçmiş 7. sualda. Biz burada ortak vuruq yoxdur. O zaman gəlmə tərzdən açalım. A'nı vururuq A kvadratına, olur A kubu. 1'i vururam A kvadratına, olur A kvadratı. Sonra A'nı vururam mənfaya, mənfa kvadratı. 1'i vururam mənfaya, mənfi A. A'nı vururuq 1'e, müsbət A. 1'i de 1'e vuranda müsbət 1, minus. A'nı vuranda A kvadratına olur A kubu. Ve A'nı 1'e vuranda elə A verir. Karşıda da mənfi var. Biri mənfidir, biri müsbət. Yəni mənfi A. Bərabərdir. Burada baxın A kubu müsbət. Bu isə mənfidir. Bunlar islah olur. A kvadratları islah olur. Bu A'lar biri mənfi, biri müsbət islah olur. Yerdə qalır 1 minus A. Yəni Y variantı. 78-ci sual. Yenə bayaq yazdığım sual tipidir. Hər tərəfi kvadrata yüksəldirik. Deməli, bunu kvadrata yüksəldirik. Uşaqlar, 1 böl A'nın kvadratı bərabərdir 3-ün kvadratı. Birincinin kvadratı, birincinin ikinci hissənin iki misli. Ve ikincinin kvadratı. Bərabərdir 3-ün kvadratı 9. Burada A'lar ixtisar olur. Qalır A kvadratı plus 1 böl A kvadratı plus 2 bərabər 9. Ve A kvadratı plus 1 böl A kvadratı 9'dan da 2 çıxanda qalır 7. Elə bu ifadəni istəyirdi. Biz de həmin ifadəni aldıq 7. Y variantı. 79-cu sual. Yetmiş 79'da birinci tərəfdə gəlin hər tərəfi A'ya bölək. Bayaq deyirdim hər tərəfi kvadrata yüksəldək. Yəni bir problem deyildi. Hər iki tərəfi yüksəldə bilərəm. Hər iki tərəfi hansı ədədə vurub bölə bilərəm. Eyni zamanda burada da A kvadratı plus 1 bərabər 3A yazılıb. Hər birini A'ya bölək. Yəni bunu da A'ya bölürəm. Bunu da A'ya bölürəm. Və bunu da A'ya bölürəm. Burada A kvadratdan A ixtisar gelir. Qalır A plus 1 böl A bərabər. A'lar da ixtisar gedəndə qalır 3. Bax, bayaq yazılan deyil, şərtlərə gəlir. İndi kvadratı istəyir. O zaman bunu kvadrata yüksəldir. 1 böl A'nın kvadratı bərabərdir 3-ün kvadratı. Deməli, birincinin kvadratı. Birinci, ikinci hadisənin iki misli və ikincinin kvadratı. Bərabər 3-ün kvadratı 9. A kvadratı, üstəcə, burada da 1 böl A kvadratı. Bu A'lar ixtisar olur. 2 qalır. İşarəsi müsbət digər tərəfə keçəndə mənfi olur. 9 minus 2, yəni 7. Deməli, A kvadratı plus 1 böl A kvadratı qiyməti alındı 7 B variantı. Sadəcə hər tərəfi A'ya bölmək yetərlidir. Sonra 80-ci sualda elə burada yazsam hər tərəfi kvadrata yüksəldi. A minus 1 böl
2a beraber 4. Bunu kvadrata yükseldik. Bunu da birincinin kvadratı. Birinci ikinci hasenin iki misli. Yani 2 vur a vur 1 böl 2a. Pi olur 1 böl 2a'nın da kvadratı 4a kvadratı. Beraber de 4'ün de kvadratı 16. Baxın burada bu a'lar ixtisar olur. 2'ler ixtisar olur. Bir de 1 kalır. Yani olur a kvadratı pi olur bu 1 böl 4a kvadratı ve bu 1 verir. Minus 1. Diğer tarafa keçəndə pi olur 1-dən keçir. Yəni 16 ilə 1 olur 17. Və həmin ifadəni istəyirdi. Onu da aldıq 17. B variantı. Seçsən birinci sualdır. Sen bir de her tarafı her tarafı kısa bölebilir mi? Ya da bunu məxrəcdən hansı deyilsin? X'e vursaq. 2x kvadratı minus 4. 2x kvadratı minus 4. Yaxşı neyse. Burada x kvadratı plus 2x minus 2 beraber 0 qeyd olunub. Eğer biz her tarafı x'e bölsək. Gel her tarafı x'e bölək. Bunu x'e bölürüm. Bunda x'e bölürüm. Bunda x'e bölürüm. Bunda x'e bölürüm. Daha heç verim 0 olacak. Demek bu x'den bu ixtisar gelir. Qalır x. X'ler ixtisar gelir. Plus 2 qalır. Minus. Bu da 2 böl x'dir. 0 da neye bölsək? 0. Ve burada x minus 2 böl x. Bunlar qalsın. Bu 2'ni digər tərəfə keçirirəm. Əks işarəyindən keçir. Mənfi 2. İndi burada 2x minus 4 böl x'dir de bu. Burada 2'ni mötərizə xaricinə çıxarsam qalır x minus 2 böl x. Yine mötərizə atsam da 2x. 2'ni de buna vuranda 4 böl x verir. Eyni mənim. Bunu aldım baxın. Bu ise neye beraberdir? Mənfi 2. Getirip yerine yazıram. 2 vurulsun mənfi 2. Bu beraberdir mənfi 4. Abone. Her tarafı x'e böldü ve orada x minus 2 bölü x'i tap. Bunu da içinin mötərizə haricine çıxardan da mənfi 4 al. Sonra 81. sualı yazdıq. 82'den. Sesin içinde bayağı yazdıklarımızın tersiydi. Bayağı böyle bir ifade mesela beraber 20 yazırdı. Kvadrat nesiydi? Kvadrata yükseldirdi. Şimdi geri kaytarırı. Demek burada x kvadratı yani x'in kvadratı plus 2 vur 2 böl x'in mötərizə kvadratıdır. Birincinin kvadratı bir de bunun kvadratı 4 böl x kvadratı beraber de 20. Biz burada A kvadratı bir A plus B'nin mötərizə kvadratına göre atsa bilərik. Baxın x plus 2 bölü x'in mötərizə kvadratı yaza bilərim. Birincinin kvadratı, ikincinin kvadratı ve birinci ikinci hasilin ikimizi, yani minus birincinin ikinci hasilinin ikimizi 2 vur x vur 2 bölü x. Baxın A kvadratı plus B kvadratı. Beraber de a minus a plus b'nin mötərizə kvadratı minus 2ab veya da a kvadratı plus b kvadratı beraber a minus b'nin mötərizə kvadratı plus 2ab. Mas bu mötərizə atsan da burada bir tane 2ab yaranır. Onun da ixtisar edir. Yine a kvadratı plus b kvadratı kalır. Bu da oradan alındı. Birinci düsturdan. Birinci ikinci yazının ikimizden çıxırıb. Beraber de 20 verir. Demek burada x'ler ixtisar olur.
Qalır x plus 2 böl x'in mötərizə kvadratı minus 2 dəfə de 2 4 minus 4 bərabərdir 20. Aha, biz nəyi səhv yazdıq? Burada bizdən çıxmanı istəyir. Gəlin biz de onda bunu çıxmaya görə yazaq. Bura qədər düz. Bunu çıxma eləsəm. Onda bu plusdur. Yenə bunu çıxma eləyək. Bu da plus olsun. Baxın, birincinin kvadratı, ikincinin kvadratı, birinci, ikinci yazının içimizdir. Yəni, 2 vur x, vur 2 bölü x. O da bununla elə ixtisar edib, eyni ifadə alınır. Burada x mötərizəni yazırıq. X minus 2 bölü x'in mötərizə kvadratı. 4'ü de digər tərəfə keçəndə 20'dən çıxırıq 16. Bu ne demekdir? X minus 2 bölü x'in mötərizə kvadratı. Bu da 16, 4'ün kvadratı demek. Deməli, onda elə bu mötərizənin içərisi burada 4'e bərabərdir. Bunun kvadratı yüksəldən de 4'ün kvadratı alınır. Onda x minus 2 bölü x bərabərdir 4'e. Bizden de elə onun həmin qiyməti istəyirdi. Alınır 4 cevabı. Düstur oldu bunlar. Bu misalda ise çıxmanı istediği için ikinci düsturdan istifadə edirik. 83. sualda bu dəfə toplaması ilə işləyəcəyik. Yox, ama ehtiyac yox. Kvadrata yüksəldəcəyik. Əvvəlki misallardan. Demək, yazılıb x plus 1 bölü 2x'i mötərizə kvadratı bərabər 2'nin kvadratı. Birincinin kvadratı, baxın. İkincinin kvadratı. Birinci, ikinci yasinin iki misli. Yəni, 2 vur x vur 1 böl 2x bərabər 2'nin kvadratı 4. Burada x ile ixtisar olur, 2 ile ixtisar olur. Qalır x kvadratı plus 1 böl 4x kvadratı. Bu 1 verir, bərabərdir 4'ü. Ve biri diğer tarafa geçirende x kvadratı plus 1 bölü 4x kvadratı 4'ten 1 çıxırıq alınır 3. Bizden elə həmin bu ifadəni istəyir. Bunu istəyirdi, onu da aldıq. 3'e beraber oldu. Cevabı yaptı. 84. sualda. Baxın, 9x kvadratı yazılıb. 9'un əvəzinə 3'ün kvadratı yazabilirdi. 3x'in kvadratı. Elə 9x kvadrat demək deyil. Minus. Bunu da 2y'in kvadratı yazabilirdi. Bu da a kvadratı minus b kvadratı düsturuna əsasən açırıq. Bir dəfə toplama, bir dəfə sıxma. 3x minus 2y. 3x plus 2y. Bu da hardadır? 3x minus 2y. 3x plus 2y D variantı. Sonra 85. sual. Yine eyni düsturundan hesap yazacağım. X'in kvadratı minus. Bunu da köhdə 6'nın kvadratı yazabilirim. Köhdə 6'nın kvadratı ile yeni 6'nın kvadratı vermek. A kvadratı minus B kvadratı. Yani x minus köhdə 6. X plus köhdə 6. C variant. 86'da. Bu ikisini bir gruplaşdıracağım. Digər ikisini de bir. Bu ikisini gruplaşdırdıqda x'i mötərizə xaricinə çıxara bilərəm. Qalır y minus 1. Yani bu 1 vur x'i de. X'i çıxaranda y minus 1 qalır. Üstəcə y minus 1 də qalsın. Bax, mötərizə yazın. Hər iki tərəfdə y minus 1 var. Mötərizə xaricinə çıxır. Və qalır x. Üstəcə bunda əmsalı isə yoxsa 1 deməkdir. X üstəcə 1. Demək, y minus 1, x plus 1, B variantı. Sonra digər sual 4. Çıxardaq mötərizə xaricinə. Yox, ehtiyac var mı? Yox, ehtiyac yoxdur. 2, bu düstur. Bu. 4x kvadratın əvəzinə 2x'in kvadratı yazmaq olardı. Minus. Bu qalsın hələ ki. Bunun da yerinə 2y'in kvadratı yaza bilərəm. Və verir 4y kvadratı. Birinci, ikinci yazın iki misli deyil bu. Yazaq görə 2 vur, 2x vur, 2y. Baxın.
Birincinin kvadratı, ikincinin kvadratı, birincinin ikinciye hasilinin ikimizi. 2 dəfə 2, 4 dəfə 5, 8 yenə də bunu alır. Deməli elə bu ifadə 2x minus 2y'in mötərizə kvadratı deməkdir. Ya da bu aydın olmursa, gene elə 4'ü mötərizə xaricinə çıxardıq. Qalır x kvadratı minus 2xy plus y kvadratı. Burada daha aydın görünür. Birincinin kvadratı, birincinin ikinci yazının ikimizi, ikincinin kvadratı. 4 qalır, bu da x minus y'in mötərizə kvadratı alınır. B variantı. Sesin 8'de. X kubu plus, bu da 27 de 3, 3'ün kubudur da 27 3'ün kubu. Bu şekilde yazabilir. 27 A kubunu 3A'nın mötərizə kubu yazmak olur. A kubu üstelik B kubunun açılışına göre. A kubu plus B kubunun açılışına göre. Demek ki burada A plus B, sonra A kvadratı minus AB plus B kvadratı. Bu düsturları ezber bilmez. Deməli, onda biz birincisi x deyil, yəni a'nın yerində x dayanıb yazırıq x plus 3a və birincinin kvadratı, birincinin ikinci hasili plus ikincinin kvadratı, 3a'nın da kvadratı 9a kvadratı verir. Olur x plus 3a, burada minus olmalıydı. X plus 3a, x kvadratı minus 3a, x plus 9a kvadratı, yani y variantı. Sesin 9. sualda, sesin 9'da hansıları gruplaştırabiliriz? Bu ikisini bir gruplaştıraq. Diğer ikisini de bir gruplaştırsaq. Mesela alınır mı? Yok. Ortak nesne çıkmayacak. Yani burada 2AB ile A kvadratı yok, alınır deyəsən. Eləcən dediğim gibi bu ikisine bir baxaq, bu ikisine bir. Deməli burada A'nın mötərizə xaricinə çıxaranda qalır 2B minus A kvadratı minus. Burada da çıxarda bilərik neyi? B'ni çıxara bilər də mötərizə xaricinə. B'ni mötərizə xaricinə atsa qalar 2B minus A kvadrat. Yəni bu mənfi mənfiyə təsir edir, plus yazılır. Burada hər ikisində ortaq olan nədir? 2B minus A kvadrat. Mötərizə xaricinə sıfır qalır A minus B. A minus B. Deməli 2B minus A kvadratı A minus B. C variantı. 90-cı sualda da yine ilk ikisini bir gruplaşdırırıq. Burada mötərizə xaricindən çıxır x kvadrat. Yerdə qalır x minus 1 plus davamında olduğu kimi x minus 1. Hər ikisində ortak vurğu var. X minus 1'i mötərizə xaricindən çıxardırıq. Qalır x kvadratı plus. Burada heç nə yoxsa 1 demək. X kvadratı plus 1. Demek x minus 1, x kvadratı plus 1. Demek 91'de x minus 2x ve minus 15. Burada 2x'e, bakın x kvadratı, 2x'in əvəzinə yazıram 5x, üstəgəl 3x. Yəni, mənfi 5x'lə, müsbət 3x'i toplayanda yenə mənfi 2x verir. Minus 15, bərabərdir. Burada isə bu ikisini bir qruplaşdırırıq, digər ikisini də bir. Deməli, bu ikisini də x'i mötərizə xaricinə çıxarsam, qalır x minus 5. Üstəgəl. Buradan isə 3'ü mötərizə xaricindən çıxardıram. Qalır x minus 5. Hər ikisində ortak vuruq alındı. Deməli x minus 5 mötərizə xaricindən çıxır. Qalır x plus 3. X minus 5, x plus 3. Sadəcə mənfi 2x əvəzinə mənfi 5x plus 3x yazdım. Sonra 92-ci sualda burada x plus 5'i mötərizə kvadratı minus 16'ın da 4'ün kvadratı yazabilir. Hansı düsturu hatırladır?
A'nın kvadratı çıxsın, B'nin kvadratı. O zaman bir dəfə A minus B, bir dəfə də A plus B. Demək olur X plus 5, bir dəfə 4 ilə topluyorum, bir dəfə də çıxıram. Plus 4. Baxın, bir dəfə toplama, bir dəfə çıxma, bir dəfə də toplama. X plus 5'dən 4 çıxanda 1, X plus 5'dən də 4, 9. Deməli, bunu qruplara ayıranda alınır X plus 1 və X plus 9. 93 ise həmçinin o tipdədir. Deməli, A üstü 4 minus 16'ı necə yaza bilərəm? Yəni A üstü 4-ü də kvadrat kimi yazaq. A'nın kvadratının kvadratı da, bu A üstü 4 deyil. 16'ını da 4'ün kvadratı yazıram. Yəni A'nın kvadratı minus B kvadratı düsturuna əsasən. Aça bilərəm. Deməli olur birincidən ikincisini çıxırıq. Yəni A kvadratından bir dəfə 4'ü çıxıram. Bir dəfə də A kvadratı ilə 4'ü topluyorum. Bərabərdir. Bəs bu neyin açılışı? 4'ün əvəzinə burada 2'nin kvadratı yaza bilərik də. Yine olur A minus B, A plus B. Bunu. A minus 2, A plus 2. Bu da olduğu kimi qalır. A kvadratı plus 4. Hansı variant elə A variantı alınır. Digər sualda həmin düstura səsləndi. 9x kvadratına yaza bilərik. 3x'in mötərizə kvadratı. Minus 4y kvadratına da 2y'in mötərizə kvadratı. Yine a minus b, a plus b. Demek 3x minus 2y. Bir dəfə də toplaması. Yani 3x plus 2y olur deməliyyat. Bayağı yazmışdım deyirsən bu sualı. Yazanımız oraya adıma düşür. Burada da ilk ikisini bir gruplaşdıraq. Yəni ilk ikisindən x'in kvadratını mötərizə xaricindən çıxarsa qalır x minus 4. Minus. Burada da x minus 4. Baxın, mənfi qarşıya attım. Ona görə işarə dəyişir. Mənfi olur. Və hər ikisində x minus 4 var. X minus 4'ü yazıram. Yerdə nə qalır? X kvadratı minus. Əmsalda 1 göstərir. X kvadratı minus 1. Bunu necə aça bilərik? X kvadratı minus 1 elə birin yerine birin kvadratı yaza bilərəm də. A kvadratı minus B kvadratına. X minus 4 qalır. Bir dəfə minusuyla, bir dəfə plusuyla. Yəni X minus 1, X plus 1. D variantı. 96. Doxsan altıncı sualda bayaq yuxarıda yazdığım sualla eynidir. Ötə baxın. 76-cı sualla eynidir. Eyni sualda təkrar yazmıram. 97-ci sual. Çox hədəsini vuruqlara ayırın. Demə 97-ci sualda çox hədəni vuruqlara ayırsa, necə qruplaşdıraq əvvəlcə? Yenə ilk ikisini bir, digərini də bir. Buradan mötərizə xaricinə çıxır 3x. 3x-i çıxaranda burada bir dənə x qalır, burada bir dənə 2 qalır. Minus. Buradan da ortaq vuruğa mötərizə xaricinə y-i çıxardıq. Özü də mənfi y-i çıxardıram. Qalır x, üstəgəl 2. Yəni mənfi y-i 2-yə vuranda mənfi 2. Eyni olanları çıxardaq mötərizə xaricinə x plus 2 yerdə qalır 3x minus y. Deməli x plus 2 3x minus y. 98-ci sual bu vuruqlardan aşağıdakılardan hansı çox hədəsinə vuruqlarından biridir? Aha, baxalım. Maraqlı sual oxuyur. Deməli, burada necə qruplaşdıra bilərik? X kubu minus 3x kvadratı. Baxaq, biz burada x-i çıxarsaq və bundan əvəz nə eləyirik? Biz bir yazıq.
X kubu minus 3x kvadratı çıxacı vurgularından biri. Yoxlayıb bölə də bilərik. Amma uzun çəkəcək. Deməli, x kubu minus 3x kvadratı plus 2x. Daha doğrusu 3x. 3x birinci kubu. Hə, bunu biri yaza bilərik. Plus 1. Plus 25. Bu bir elə birin kubu göstərə bilərik. Burada kublar fərqinin açılışıdır. Neyin açılışı? Baxın, A minus B'nin kubu. Ne deməkdir? A'nın kubu minus. Birincinin kvadratının ikinci hasilinin üçümüzdür. Yəni 3 A kvadratı B. Plus. İkincinin kvadratının birinci hasilinin üçümüzdür. O da 3 AB kvadratı. Plus B kubu. Daha doğrusu minus B kubu. Minus B kubu. Burada bir işarətini dəyişək. Minus 1. Və bu da 27 mi verir? 27. Baxın, x-in kubu. Bunu yazıram. Baxın, bu x minus 1'in mötərizə kubu demək. Baxın, birincinin kubu. Birincinin kvadratını İkinciyə vuranda bir də əlavə olaraq 3-ə vururuq. Olur 3x kvadratı. Sonra ikincinin kvadratı yüksəldəndə 1, 2-ə vuranda x, bir də 3-ə vuranda olur 3x. Minus ikincinin kvadratı. 27-ni niyə yazdım? Çünki bura qədər eyni gəlir. Burada 26-dır. Əgər 1-ni yazmışamsa, mənfi 1 yazmışamsa, digər 27 olmalıdır ki, 26 aldı. Yəni eyni ifadəni almaq lazımdır. Deməli, bu hissə oldu x minus 1-in mötərizə kubu. Plus 27 de 3-ün kubu deməkdir. Və burada nə alınır? Burada alınır A kubu üstəgəl B kubu. Bax, A'nın yerində bu dayanıb. A'nın kubu üstəgəl B'nin kubu. Bu düz. Üstünün açılışını yazaq. A plus B. A kvadratı minus AB plus B kvadratı. Həmin düsturu buna tətbiq edirəm. Baxın, birinci ilə ikincini ilk olaraq toplamaq. Deməli, x minus 1 ilə 3-ü toplayacağım. Sonra birincinin kvadratı alınır x minus 1-in kvadratı. Çıx, birinci ikinciyə vururuq. Yəni, x minus 1-i vururuq 3-ə. 3 vur x minus 1 plus ikincinin kvadratı. 3-ün kvadratı da 9. Bərabərdir. Mənfi 1-dən 3 alınır, x plus 2. Və digər tərəfin nə olmağı önəmli deyil. Yəni, bir mötərizəni aldıq x plus 2. Digər mötərizədə də nələrsə alınacaq. Bizə deyir, çox hadisənin vurğularından biridir hansısa. X plus 2-ni aldıq da vurğun biri kimi. Olur cavab C variantı. Burada da yenə kvadratə uyğun yüksəldib, asasaqsız ikinci vurğu alınacaq. Oldu cavab C variantı. Sonra 99-cu sualdan. Yəqin ki, aydın olduğu sual. Aşağıdakılardan hansı bu ifadənin vuruqlarından biri deyil? Deməli, biz bunu vuruqlara ayıraq. İlk ikisini bir qruplaşdıraq. Digər ikisini də bir. Bu ikisindən biri baxıq, digərini də bil. Deməli, x kvadratı mötərizə xaricinə çıxanda qalır x plus 3. Minus, burada da mənfi 4-ü çıxardanda qalır x plus 3. Düzdür, yəni bu mənfi mötərizəyə təsir edir də, mənfi 12. Bərabərdir, hər ikisində x plus 3 var. Onu mötərizə xaricinə çıxardırıq və qalır x kvadratı minus 4. X kvadratı minus 4. Deyir ki, vuruqlarından biri deyil. X plus 3 var. Düzdür. Demək bu ola bilməz. Sonra x kvadratı minus 4 də var. Bəli var. Demək bu da deyil. Yəni bu da aiddir də. Bizə aid olmayan istəyir. Sonra biz bunu başqa cür necə yaza bilərik? X plus 3. Bu x kvadratı minus 4 deyil. 4-ü 2-nin kvadratı yaza bilərəm də. A kvadratı minus 1 kvadratına görə bir dəfə minusuyla, bir dəfə plusuyla yaza bilərik. Deməli, x plus 2 də var onun içərisində. X minus 2 də var.
Bunlar da getdi. Orada x minus 3 yoxdur. Pi plus 3'dür. Deməli bu ait deyil. Ve x vurğu yoxdur. Yani karşıda mən bir x vurğu atmamışım. Deməli 3 ile 6 bu ifadənin vurğuları deyil. Sonra 100-cü sualda aşağıdakılardan hansı yine eyni sualdır? Burada x kvadratını mötərizə xaricinə çıxardaq. Qalır x minus 2. Sonra digərinə baxaq. Minus yine mənfi çıxardıram sadəcə. Qalır x minus 2. Mənfi 1'i çıxarsam x minus 2 qalır. Hər ikisində ortaq x minus 2 var və x kvadratı minus 1. Baxın, x kvadratı minus 1 var, var. Bizə aid olmayan istəyir. X minus 2 var, o da var. Aid. Ve biz bunu başka cür necə yazırıq? X minus 2 kalır. X kvadratı minus 1'i 1'in kvadratı yaza bilərəm. Doğrusu yenə də 1 vermir. Yenə A kvadratı minus B kvadratı. Bir dəfə minusuyla, bir dəfə plusuyla. Demek x minus 1 de var. X plus 1 de var. Ne yoxdur? X plus 2 yoxdur. Ve x yoxdur. Olur 1 ile 6 D var. Devam edelim. Yüzde saxlamayacağım. Hele ki vaxt var. Demek ifadənin vuruqlarından biri aşağıdaşlardan hansıdır? Demek x kvadratı plus y kvadratı minus 16'nın mötərizə kvadratı yazılıb. Minus. Biz bunu hansı ifadənin kvadratı yaza bilərik? 4 2'nin kvadratıdır. X kvadratı x'in, y kvadratı x'in. Bu şəkildə yaza bilərəm də. Yenə də 4x kvadratı y kvadratı vermir. Baxın, burada a'nın kvadratı, c, bu da bir b olsun. B'nin kvadratı. Deməli, bir dəfə bu mötərizəni bunu çıxıram, bir dəfə də toplayacağım. Yəni olur x kvadratı plus y kvadratı minus 16 minus 2xy. Bir dəfə də x kvadratı plus y kvadratı minus 16 ilə cəmləyirəm 2xy. Bərabərdir. İndi bunu biraz səliqəli yazaq. Y kvadratı, baxın, burada x kvadratı, minus 2xy, sadəcə toplananların yerini dəyişirəm. Plus y kvadratı, minus 16. Hər şeyi yazdım da, sadəcə yerini dəyişdim. Eyni şeyi buna tətbiq edirik. X kvadratı, plus 2xy, plus y kvadratı, minus 16. Düsturu görəsiz deyə bu cür yazıram. Ha. Demə, burada nə var? X minus y-in mötərizə kvadratının açılışı. Bu ne demekti? X minus Y'in mötərizə kvadratı da bu. Sonra minus 16. Minus 16. Gel bunu digər tərəfdə yazın. Bizi de gel. Belə bir ifadəyə gedir. Devam edelim. Deməli, burada bu hissə nə verdi? X minus Y'in mötərizə kvadratının açılışıdır. Minus 16. Bunu burada yazın. X minus Y'in mötərizə kvadratı minus 16. Hətta 16'nı da 4'ün kvadratı yaza bilərəm. Bu bir mötərizə. Digər mötərizə bu nəyin açılışıdır? X plus Y'in mötərizə kvadratı. Y'in mötərizə kvadratı. Minus 16. 16 da 4'ün kvadratı yazsa bilirim. Sadece bu açılış neyse onu qeyd elədim. 16'ın da 4'ün kvadratı. İndi bu mötərizələrin içərisində baxın A'nın kvadratı minus B'nin kvadratı var. O zaman bir dəfə toplaması ilə yazsam, bir dəfə çıxması ilə. Digərində həmçinin. Deməli olur x minus y minus 4. Və bir dəfə də toplama x minus y plus 4. Bu bir mötərizə. Digərində yenə x plus y minus 4 və x plus y plus 4. Yəni, heç eyni deyil de, işarələrə görə fərqlənir. Bir ifadənin vuruqlarından biri aşağıdakılardan hansıdır?
Aşağıdakılardan hansı alınır? X minus Y minus 4. Bakın, elə bir variant. Digərləri uyğun gəlmir. Həmin vuruq da buradadır. Sonra 101-ci suala baxdıq. Geçək 102-yə. İfadəsinin vuruqları ayrım. Bu ifadəyə baxırıq ki, burada ortaq mötərizə xaricinə çıxacaq nəsə yoxdur. O zaman mötərizəni gəlin açsaq, sonra sadələşdirək. Deməli, bu mötərizədən açanda alınır y kvadrat plus 2y minus. 3-ü də hər birinə vuranda edir 6y plus 3. Mənfi təsir edir. Burada bir sözü Y plus 2, 2 plus. Burada necə sadələşdirək? Bu Y kvadratı minus 2Y'den 6 Y çıxan 4Y plus 3'dür de bu verir. Burada 4Y'i gəlin başqa cür yazıq da belə yazmıyor. Y kvadratı 4Y'i yazıq minus 3Y minus Y plus 3 kimi. Baxın, sadəcə mənfi 4y deyildi. Yəni 4y-in əvəzinə mənfi 4y-in əvəzinə mənfi 2y minus y yazdım. İşarələr eynidir, toplayırım. Bərabərdir. Bu ikisini bir, digər ikisini də bir qruplaşdıraq. Buradan y-i xaricə çıxardanda qalır y minus 3 minus, həmçinin buna da tətbiq edirik. Y minus 3. Mənfi qarşıya atdım deyə minus çıxdı. Hər ikisində ortaq vuruq y minus 3-dür. Yerdə nə qalır? Y minus 1. Bu. Deməli, y minus 3, y minus 1. C variantı. 103-cü sualda aşağıdakılardan hansı ifadənin vuruqlarından biridir? Deməli, burada necə sadələşdirə bilərik? Burada biz bunun 8x kvadratını sadələşdirək. Daha fərqli şəkildə yazaq. Deməli, x-də 4 minus. 8x-in kvadratının əvəzinə 4x kvadratı minus 4x kvadratı yaza bilərəm. Plus 4. Yəni, topluyuruq da mənfi 4x ilə mənfi 4x kvadratı toplayanda yenə alınır mənfi 8x'in kvadratı. Yəni eyni bu yazı buna bərabər olur. Sonra buradan bunları bir qruplaşdıraq. Baxın yerini dəyişirəm. X-də 4 minus 4x kvadratı plus 4. Bunu da sonra yazıram. Minus 4x kvadratı. Heç nəyi silmədim. Sadəcə toplananın yerini dəyişdim. Bu nəyin açılışıdır? Bu x kvadratı minus 2'nin mötərizə kvadratıdır. Baxın, birincinin kvadratı. X kvadratın kvadratı 3 zaten x 4 alınır. Sonra birincinin ikinci yazının ikimizli. O yeri 4x kvadratı ve ikincinin kvadratı. Minus ardında da yazıram 4x kvadratı. 4'ün əvəzinə 2x bu cür yaza bilərəm de onu da. 2'nin kvadratı 4, x'in kvadratı x kvadratı. Yine eyni bir. Deməli, a'nın kvadratı minus b'nin kvadratı. O zaman bir dəfə toplama, bir dəfə çıxma. Deməli, x kvadratı minus 2 minus 2x ve bir dəfə də toplamasıyla minus 2 plus 2x. Yəni, bir dəfə bunları topluyorum, bir dəfə də çıxıram. Bərabərdir. Bizi deyir ki, vuruqlarından biridir. Elə verib də aldıq cavabı. Bu. X kvadratı minus 2x plus 2. Eyni vuruqdur. Badən vuruqlarından biri hansı oldu? Bu burada yox, yox. Bizi deyir, səhv dedim. Burada X'in işarəsi müsbət 2-dir. Burada X'in işarəsi mənfi 2-dir. Bu olur. Bunu göstərir. Baxın. X kvadratı minus 2 minus 2X. Eynidir. Sadəcə toplanan yerini dəyişir. Cavab olur B variantı. Dedirəm, aydındır.
Kanın hansı qiymətində içərilisi qruplarından biri x minus 1-dir? Kanın yerinə hansı qiymət yazsaq? Biz burada çoxhədliyə bölünmək üsulundan istifadə edəcəyik. Necə yaza bilərik? X üstü 4 minus 3x kvadratı plus k bölünsün. Vuruqlarından biri budursa, yəni buna bölünür demək də. X minus 1, yəni məsələn 15-in deyilik vuruğundan biri üstü. Deməli 15 üçə bölünür demək də bu. Onda böyle bunu. Birincilər nə işləyir? Birincini bölürük birinciyi. Yəni ancaq bundan gedəcək. X üstü 4 x-ə böləndə. Baxın x üstü 4-ü bölürəm x-ə. Buna ixtisar olur qalır x-in kubu. Bu x üstü 1-dir də. 4-dən də 1 çıxanda x-in kubu. Deməli oldu x-in kubu. X-in kubunu bunlara bir-bir vurmalıyım. X-in kubunu x-ə vuranda olur x üstü 4. X kubunu mənfi 1-ə vuranda yer mənfi x-in kubu. Çıxılsın. X üstü 4'ten x üstü 4 çıxanda 0 kalır heç nə. Mənfi 3x kvadratından x'in kubunu çıxaq. Baxın, mənfi 3x kvadratından çıxıram. Mənfi da bu mənfi x'in kubunu. Onda nə olur? Bu mənfi bunu müsbət eləyir. Olur mənfi 3x kvadratı plus x'in kubu. Hansının dərəcəsi böyükdür? X'in kubu böyükdür. O zaman x'in kubunu qarşıya yazaq. X'in kubu minus 3x kvadratı. Çıxanda alındı bu. Və K'nı da aşağı gətirir. Yəni çıxanda alınan cavab bu oldu. Yəni qalıq bu oldu. K'nı da yanına gətirir. Yenə birincini, bayaq necə birinciyə böldüm. İndi yenə birincini birinciyə bölürəm. Yəni x'in kubunu bölürəm x'ə. X'i 1-dir, qalır x'in kvadratı. Özdə müsbət. X'in kvadratı. X'in kvadratını x'e vursam x kubu. X kvadratına vursam mənfi 1'e eləyir mənfi x kvadratı. Yine de çıxırıq. X kubundan x kubunu çıxanda kalır 0. Heç. Mənfi 3x kvadratından mənfi 3x kvadratı plus k'dan çıxırıq bunu. Mənfi x'in kvadratını. Burada mənfi mənfi müsbət eləyir. Yəni olur mənfi 3x kvadratı plus k plus x'in kvadratı. Mənfi 3x kvadratından x kvadratını çıxanda qalır mənfi 2x'in kvadratı plus k. İndi yenə mənfi 2x kvadratını x'e bölək. Mənfi 2x kvadratını bölürəm x'e. X'ler ixtisar olur qalır mənfi 2x. Onu gətirib yazıram mənfi 2x. Mənfi 2x x'e vuranda deyir mənfi 2x kvadratı. Mənfi 2x'i mənfi 1'e vuranda müsbət 2x. Və çıxırıq. Artıq heç nə qalmır. Çıxanda 0 alınmalıdır. Deməli burada K'nın yerində baxın mənfi 2x kvadratı, mənfi 2x kvadratı çıxanım 0 oldu. Bunlar getdi. Burada K'nın yerində de onda 2x dayanmalıdır ki, yəni 2 dayanmalıdır ki, daha doğrusu ifadə çıxanda 0 alınsın. X'in qiyməti olur 2. Yəni hansı variant? Y variantı. Bir daha mən kompüter zariyyat qeyim. Deməli, zariyyat burada bize dəqiqə, burada elə bir haradasa səhv etdim. Çünki kal 2x olur. Cavabda da 2x yazdım. Burada neyi səhv elədim? Minus 2x. Bir daha son hissəyi təkrar baxım. Elə bil harasındasa bir səhv elədim. Bura qədər düz. Mənfi 2x kvadratı. Bundan bunu çıxdım. Qaldı mənfi 2x kvadratı. Plus k. Əla.
Ve burada da birinci kalan bu ifade neye? Menfi x kvadratına bölürüm x'e. Eli menfi x. Düzü de problem yoktu. Menfi x kalır. Menfi x'i vururum. X'e olur menfi x'in kvadratı. Menfi x'i vururum menfi 1'e. Olur menfi 2x. Daha doğrusu menfi menfi oranda müsbet. Sonra taraflarından biri x'in bir içi hərflisidir. Deməli, k'nın yerine əgər içi yazsam, içi yazsam. İki yazanda ödəmir axı. Yoluska. O biraz sonra sehli falan. Biz burada nesildik. X kubu minus bunu çıktı. 3x kvadratı kaldı. Yoluz kanı da getire yanına. Kanı yanına getirdiğinde x kvadratı minus x okey. Menfi x kvadratı plus 2. Burada sualda elbette problem var. Çünkü K'nın yerine 2x yazılır. 2x yazanda daha doğru olur. Bakın burada yani K'nı düzeldim. Bakın burada 2x kvadratı kaldı da 3x kvadratından x kvadratın sonunda kaldı 2x kvadratı. Menfi. Menfi 2x kvadratı plus K. K'da bilmiyorum neyse. Menfi x kvadratını x'e bölende kalır menfi 2x. Burada böldük kaldı menfi 2x. Menfi 2x x'e vuranda menfi 2x kvadratı. Menfi için menfi 1'e vuranda müsbet 2x. Yine bundan bunu çıxaraq bir dənə. K'dan çıxırıq 2x'i. Çıxmadı burada hər dəfə çıxırıq. K'dan 2x çıxanda qalır. Baxın K çıxılsın 2x yazalım. Yəni 2x plus K kimi. Burada 2x'i mənfi 2x'i hə yox yanlış gəlməmişim. Yarım çıxsa qalmışım. Mənfi 2x'i x'e böləndə mənfi 2x'i bölürəm x'e x'dir ixtisac edin minus 2. Minus 2. Bunu mənfi için x'e vuran deyir mənfi 2x. Mənfi için mənfi 1'e vuran da minus plus 2. Yine mənfi 2x'den 2x'e çıxan 0 kalır. X'den de 2'ne çıxan da K'dan da 2'ne çıxan da yine 0 kalmalıdır. Ona K'nın yerine 2 dayanıb ki bu yukarıdaki ifadeler eynisine çıxan da kalır 2. Yani düz gelmiş ama burada taşıb yarım çıxsa kalmış. Demek K'nın yerinde 2 olarsa vuruq x minus 1 olacak. Sonra 104'ün 105. sualdan bunu da baxaq. A ve B natürel bölgelerdir. 3A kvadratı A ve 10'du. 3A plus 4B ifadesinin kıymetini istiyor. Burada necə hesablayaq? A minus 1 bərabərdir B'ye. A minus B bərabərdir 1'e. Gəl buradan A'nı tapanda 1 plus B yazmalıyıq.
bərabərdir birindən beynincə. Bunu yuxarıda nəzərə alsaq. Gəl yuxarıda nəzərə alalım. Yazıb 3 A'nın kvadratı, yəni 3. A da bu deyil. Bu. Yəni bunun kvadratı A'nın əvəzinə bu ifadəni yazıram. 1 plus B'nin kvadratı. Üstəcə. A vur B. A budur. Yəni 1 plus B vurulsun B. Minus digər olduğu kimi qalsın. 4B kvadratı bərabər 10. Bunu açsa, demək 3 vur, birinizin kvadratı, ikinci hasilin ikincisi və ikincinin kvadratı plus. Yenə bunu da açsa, B plus B kvadratı minus 4B kvadratı bərabər 10. 3'ü her birine vuraq mötərizə daxilində. 3 plus 6B plus 3B kvadratı. 3'ü her birine vurdum. Üstə gəl B. B kvadratdan 4B kvadratdan çıxanda minus 3B kvadratı bərabər 10. Baxın, burada da 3B kvadratı, burada da 3B kvadratı. İxtisar olur, islah olur. Qalır 3, üstə gəl 6B ilə B'de 7B. Bərabər 10. 7B bərabər 10'dan 3 çıxırıq. 7B'de bərabərdir 1. B'nin qiyməti 1'dirsə, onda A'nın qiyməti 1 plus 1, 2 verəcək. Və bizə deyir 3A plus 4B'ni, yəni 3A, A neçədir? 2'dir. 2 plus 4 vur B'ni. B'ni de 1 tapdı. 3 dəfə 2, 6, 6'nın üzərində 4 gələndə alır 10, D variantı. Sadəcə A'nı əvəz elədim, B plus 1'ni. 106. sualda, 106. sualda elə bu düzdür, bu ikisinin hasilidir. Yəni A kubu plus B kubu, A plus B vurulsun, A kvadratı minus A B plus B kvadratı demək. 2 vur 8 olur 16 B variantı. Digər sualda eynən. X kubu plus Y kubundan sonra X plus Y vurulsun. X kvadratı minus X Y plus Y kvadratı. Demə 5'i vururuz 14'e. Alınır 70 C variantı. Yəni hazır düsturda açıb yazılır. Sonra burada x kvadratı x kubu minus y kubundan sonra x minus y x kvadratı plus x y plus y'nin kvadratıdır. X'den y'i çıxanda 4 qalınır. Baxın bu ifadənin qiyməti 4. Yəni burada kvadrat var deyə gəlin bunu kvadrata yüksəldim. X minus y'in hər tərəfi kvadrata yüksəldim. Olur x kvadratı plus y kvadratı minus 2xy bərabərdir 16. Yəni sadəcə toplanan yerini dəyişdim. Burada x-dən y-in cəmi neçədir? 8-dir. Bunun yerinə 8 yaza bilərik. Yəni alınır x kvadratı plus y kvadratı. 2-ni 8-ə vuranda 16 minus 16 bərabərdir 16. X-dən y-in kvadratlar cəmi 16 ilə 16 olur 32. Deməli, burada x kvadratın üzərinə y kvadratı gəldi 32 və plus x-y. XY-də 8 yazıb 8. Demək bu mötərizə bütövlükdə 40 alınır. Yəni 4 vurulsun 40 bərabərdir 160. Ümid edirəm da bu aydındır. Çünki buna aid bayraqdan artıq neçəni sualda işləyirik. 109-cu sualda 3 ədlisini qruplara ayırın. Bunun yolunda deyəsən yazmışlar. 8x-in əvəzinə x kvadratı plus 5x plus 3 yazıram. 3x. Plus 15. Baxın 8'in yerine 5 plus 3 yaz. Burada alınır x plus. Buradan x'i mötərizə xaricinə çıxarsam x plus 5 verir. Üstəcə. Burada da 3'ü mötərizə xaricinə çıxarsam qalır x plus 5. Bərabər. Hər ikisində ortaq olan nədir? X plus 5. Yerdə nə qaldı? X plus 3. Cavab oldu. D variantı. 110. sualda yine x kvadratı minus 6x biz bunu necə yazaq? 6x'in əvəzinə yəni 2x 4x yazaq. İşarələr eynisi toplanacaq da yenə 6x verir 2 ilə 4. Plus 8 bərabər. Bu ikisi bir qruplaşdıraq. X-i mötərizə xaricindən çıxaranda x minus 2 qalır. Və burada da mənfi 4-ü çıxardım. Onda yenə x minus 2 qalır. Mənfiyə görə bu 8-in işarəsi mənfi 2 olur. Hər ikisində eyni olan mötərizə xaricinə çıxardırıq. Yəni olur x minus 2. Yerdə qalır x minus 4. B variantı.
Sonra neçə sualımız qaldı? 110-a qədər gəldi. Aha, 190 testi. 110-a qədər yazdıq. Yerdə qaldı 80 test. Yerdə qalan sualların izahında növbəti video izahda versəm. Kanala abunə olmağı unutmayın ki, paylaşılan videodan xəbərdar olasınız. Bugünlük bu qədər. Sağ olun.